kaç ediyoruz takdim edin. Mən Quluzadə Rüstəm Abbasoğlu, Gəncə şəhərində anadan olmuşam. 1919 58-ci il 15-ci may təvəllüdlüyündən. 15-ci may təvəllüdlüyündən. Aslında qadın müsahibəni Kron TV-də yayınlanmasını etiraz etmişsiniz? Xeyr. Müraciətiniz nə ilə bağlı? Xahiş etirət altında. Müraciətim onunla bağlıdır ki, bu günləri dövlətimizdə Möhtəmin Prezidentin apardığı siyasəti bəyənirəm. Mənim etirazım da onunla bağlıdır ki, qardaşlar, sən qadanız alın. Mən indi baxan, görən qardaşlar mənim səsimə dəstək verəcəklər. Mən torpaqlarının azadlığı uğrunda, Azərbaycan devlətinin, devlətçiliyin qurulmağı uğrunda gedən döyüşlərdə fəal iştirak eləmişəm, şəhidlər vermişəm, yaralılar vermişəm, əziyyətlər çəkmişəm. Əlimdəki sənədlərlə bağlı olaraq günləri mən məhkəmələr bu qapıdan o qapıya itəlirlər. Mən haqqımı onlardan tələb edirəm. Onlar isə mənim haqqımı onlardan pulundan almağı mənə tövsiyə edirlər. Hansı dəfədir? 818 özünü Gəncə batalyonu, özünə ərazi müdafiə batalyonundan. Hansı ərazidə döyüşdür bu? Tərtər bölgəsində Marquşaman döyüşündə, Sensuvan əməliyyatında, Həsən Qaya əməliyyatında, 3-cü Sabqozda Araba erməni dəstəsinə qarşı döyüşdə, Ağdərənin alınmasında, Beyləqan istiqamətində, Ağdam istiqamətində çox döyüşlərdə iştirak eləmişəm. Hətta Naxçıvan Muxtar Respublikasının sədərək döyüşlərinin, miltəfə təmizləməsinin döyüşünün iştirakçısıyam. Naxçıvanda? Bəli. Siz dünən bizə, yəni o, belə deyək də, o ayaqüstü söhbətiniz zamanı bildirdiniz ki, Rəhmətli Mehman bəy sizi yəni Naxçıvana göndərmişdimi deyə, ya, yəni tapşırıq, bununla bağlı fikirlərinizi bilmək istəyir. O vaxtı Naxçıvan Muxtar Respublikası Azərbaycandan əl-qolu bağlanmış, blokadada qalan biri bizim parça hissəmiz idi. Orada ağır günlər keçirdi, Naxçıvanlı qardaşlara kömək lazım idi. Elşən Əliyev cənabları yaratdığı taburun dəstəsində Mehman Ələkbərovun razılığınla həmən hərbi hissədən 8 nəfərə yaxın döyüşçülər həmən taburun tərkibində biz sədərəyə yollandıq. Çünki Naxçıvan da bizim torpaqdır, orada da kömək lazım idi. Təbii, buyur. Ona getdiniz, yəni orada döyüşdünüz. Bəli. Nə müddət qaldınız orada? Biz orada... Deyirdik ki, orada bizim sədərəkdən məktublarımız adımız da var. Belə bir şey izlədik. Bəli, biz sədərək döyüşündə, miltəfərin təmizləməyində çox gözəl belə qardaşlarla birlikdə miltəpənin təmizlənməyində fəal iştirakımız olub, yaxından olubdur. Bizim haqqımızda çəkilişlər oldu, qazetlərdə yazıldı. Mərhum prezidentimiz Heydər Əliyev həmən o döyüşlərdən sonra bizi özünü ora dəvət elədi. O vaxtı Ağsaqqallar Şurasının sədri idi. Bizimlə görüşdü, öpüşdü, bağrına bastı. İlkən bizi stollarda otuzdurdu, sonra keçdi öz masasının arxasında oturaraq bizimlə söhbət apardı. Və kürəyinin arxasında olan xərtəni açdı, dənizdən dənizə böyük Ermənistan xərtəsini göstərdi. Həmən xərtədə də işğal olunmuş torpaqlarımız hamısı dairə altında idi. Növbəti mərhələdə də döyüş Gəncənin idi, Gəncənin verilməsi idi. Şahın boşalmasını biz may ayının 5-də eşitdik Heydər Əliyev, Cənab Heydər Əliyev, prezidentimiz mərhum dedi ki, Şanı boşaldıblar, Şadan damatı qoşunu çıxardıblar, minaları təmizləyiblər. Şuşa boşdur, heç kəs yoxdur. Şada may ayının 5-dən, may ayının 11-dən kimi ermənin kəşfiyyatı qorxa-qorxa gəldi ki, ola bilsin tələd ermənilər üçün qurulubdur. Sonradan çıxdılar, sinələrinə döydülər, şüşə getməz, özümüzü aldırarıq, özümüzü kəsərik, yasarıq. Aşıq olsun ki, may ayının 11-də məlum oldu ki, şüşə getdi. May ayının 11-də Tərtər istiqamətində gedən
Marguşaman döyüşündə böyük güclü döyüş getdi. Ermənilər oradan yolu kəsmək istəyirdilər. Bəzi xanlar Bakı yolunu kəsmək istəyirdilər. O döyüşlərdə biz itkilər verdik. Qurtuluş batalyonundan rəhlə şəhid oldu. Bizdən yeganə sanitar yaralandı. Uşaqlarımızdan yaralanan oldu, şəhidlərimiz oldu. Çox güclü döyüş getdi. Eysan, siz niyə bu vaxta qədər, yəni veteranlıqla bağlı o müraciət etməmişsiniz? Niyə müraciət eləməmişəm? Eləmişəm. Məktublar yazmışam, məndə onların çekləri vardı, göndərmişəm, qazetlərimi göndərmişəm. Afsuslar olsun ki, bu günləri o hökumətimizin içindəki xainlər, devlətimizin xainləri bizi kimi olanlardan devlətə narazılıq yaratmaq üçün onu eləyirlər. Pul qazanırlar. Veteranlıq pulunla. Yəni bundan öncə də müraciət etmişsiniz, hə? Bəli, bəli, bəli. Prezident aparatına da yazmışam. Bəli, 3 dənə məhkəmə, Nizami rayon məhkəməsinə, inzibati məhkəməyə, apellyasiya məhkəməsinə, hamısına məni tutuqluyurdular, qala tutuqluyurdular. Yox, müdafiə nazirliyindən çıxış yoxdur. Nətəli müdafiə nazirliyindən məndə çıxış ola bilək? Giriş var, mən döyüşdə olmuşam. Müdafiə Nazirliyinin əmrinə əsasən bizim batalyon ləğb olub Ağdərə götürüləndən sonra. Hacı mən çıxışım, mən peçat vururdum. Mən yani belə hərbi biletim, mən peçat vurayım ki, bu adam çıxışı girdi. Və mən silahımı alıb gedib Gülən qabağına gedəndə, qardaşlarımla çinçinə duranda, mən şəhid verəndə, mən yaralı verəndə, mən açsız qalanda, mən qorxuda olanda, mən əfəndə titriyəndə, kim var idi bu, o hakimlər haradaydı, pul qazanmaqda idi, başları qarışmış. Mən çıxış vurmalı idi, məhz biletinə. Bu da mənim əlimdəki bu qara vəsiqəni görürsən, möhtərəm prezidentimiz Heydər Əliyevi, cənab prezidentin əmri ilə, göstərişi ilə, Naxçıvan Müdafiə Nazirliyi tərəfindən mənə verilən vəsiqədir. Yeganə vəsiqədir əlimdə qalıb, mənim xəsiyyətnamələrim var, sənədlərim var, məhkəməyə təqdim eləmişəm. Etibarlıdır, görürsün, daimi. Yazılmıyıb ki, vaxtı müddəti daimi. Deməli, sən bu ailənin üzvüsən. Mən bu ailənin indi qapısını bilməm, onun qapısı hardan açılır. Hayan tərəfə gedirəm, məni çətinliyə salırlar. Hara gedirəm, bana pul deyirlər. Mən nətəri, mən öz haqqımı pul verim alım. Yaxşı, bu dünyada mən haqqıma pul verdim. Bu birisi dünyada Allah qarşısında mən nə deyəcəm? Deyəcəm ki, ay Allah, pul istədilər, mən də verdim, öz haqqımı aldım. Mənim qardaşlarım vardı Şamaxıdadır, mənim qardaşlarım var Bakıda, Sumqayıtdadır, Hindarxındadır, Toğuzdadır, Qazaxdadır, Şəmkirdədir, Gəncədədir. Qardaşlarımın çoxusu veteranlığını alamayır. O vaxtı bizə yardım gətirən oğlanlar, çəkiliş eləyən oğlanlar, bizim uşaqların paltarına giyinir silahınla, takır şəkilini çəkdir. Bir nə onlar, hamısı veterandır. Amma biz veteran deyilik, döyüşür, canlı qoyan oğlanlar veterandır. Əlillərimiz vardı, əlin. Dürüst-dürüstdir, bütün tikiş-tikişdir, bünləri bir çörək almağa onun gücü çatmır, o veteranlığını da alamayıbdır. Yalancı əlillər vardı, yalancı veteranlar vardı, maşın alıblar, ev alıblar, iş qurublar, qurğu qurublar, icralarda köməkli eləyir onlara, dəstək verirlər. Nə qədər? Yerindən də qalxan deyir ki, bu hökumət pisdir, devlət pisdir, prezident onu eləyir. Prezident nə qaysın ki, bu bəzi mundar-mundar məmurlar bu xalqın qəstinə gedir. Ona prezident nə qaysın? Prezident cavab deydi ona. O, yox. O, bəzi məmurlar var, kürsüdə oturuqlar, arxayın pul qazanırlar. Sürdükləri maşınlara var, titirdikləri, villalı araba. Burnumuzdan gələcək, Allah da o dünyada sizin soru-sualını eləyəcək. Oldu bəy. Dəyərli izləyicilər, yəqin ki, müsahibimizin fikirlərlə tanış olduq, qarşı tərəfində mövqeyi incinləməyə hazırıq. Məni tanıyan qardaşlar, məni görən qardaşlar, mən Gülüstanda şəhidləri yaralıları mühasirədən girib, həmən girib onları çıxardan oğlanam, bax mənəm, mən Quluzadəyəm. Mən onunla fəxr eləməyəm, o mənim borcum uydu. Bir maşın adamdan 3 nəfər adam qaldı, hamı töküldəli silahla. Amma mən getdim, ölə də bilərdim, deməli qismət də öldü, Allah mənə onu nəsib eləməyir. Mən getdim qardaşlarıma köməkliyi elədim, şəhidləri, yaralıları çıxartdım, texnikaları, zahmatı mühasirədən çıxartdım. Həmən oğlana, ay məni tanıyanlar, ay məni görən xalqım, mənim səsimə təsdiq verin. Heç olmasa qoyub prezidentimizə də çatsın ki, mən
həmişə bu devletin, bu xalqın, milletin yanındayım. Mən qurduğum, canımı qoyduğum, şəhid verdiyim devleti heç kim yıxa bilməz, heç kim namına yiyələnə bilməz. Azərbaycan birdir. Azərbaycan Allah Taala tərəfindən göndərilmiş bir nazir neyməti. Bunlarlar da inşallah təmizlənər Allahın köməkliyindən. Belə də ki, bu dəqiqədə hazıram. Bu dəqiqədə and olsun Allahın birliyinə hazıram ki, cihad edəm. Şəhidin məqamına yüksəlməyi Allah nəsib eləyər, yüksələrəm. Amma mənim oraya gedəndə arzum odur ki, mənim torpağıma əruz adanın əlini qırmağa, dil atanın dilini kəsməyə, pis baxanı gözlərini çıxartmağa həmişə hazıram. And olsun Allah. Təşəkkür edirik. Bəlkə sizin belə bu yaşda da, yəni bu vətənpərvər sözlərlə müsahibəni yetinməkdirsiniz. Siz də təşəkkür edirik. Bəlkə bir daha xatırlatmaq istəyirəm ki, dəyərli vətənlər, biz qarşı tərəfində mövqeyini her zaman olduğu kimi dinləməyə hazırız. Sonra Kron ERTV üçün mətləb açanlar.